Müstəqilliyini bərpa etdikdən sonra ölkədə bütün sahələrdə yaşanan xaosda, Azərbaycanı parçalamaq təhlükəsindən xilas etmək üçün xalqın hakimiyyətə dəvət etdiyi Ulu Öndər Heydər Əliyev əsaslı islahatlar həyata keçirməyə başladı. Həmin islahatlar sırasında beynəlxalq normalara uyğun, insan hüquq və azadlığını təmin edən yeni konstitusiyanın hazırlanması da var idi. 1995-ci ilin mayında Ümummilli Liderin sədirliyi ilə yaradılan Konstitusiya Komissiyasının ilk iclasında ölkəmiz üçün bu sənətin qəbulunun vacibliyi vurğulandı və əsas prinsiplər diqqətə çatdırıldı. Biz gərək tarixi keçmişimizi təhlil edək, həm son illərin təcrübəsini təhlil edək və müstəqil Azərbaycan devləti üçün uzun müddətli bir konstitusiya layihəsi hazırlayır. Əhatəli konstitusiya layihəsi 1995-ci ilin oktyabrında ümumxalq müzakirəsinə verildi. Beləliklə, ilk konstitusiya 1995-ci il noyabrın 12-sində ümumxalq səsverməsinə çıxarıldı və noyabrın 27-sində hüquqi qüvvəyə mindi. Bu tarixdə müstəqil Azərbaycanın ilk konstitusiyası idi. Əvvəlki Sovet konstitusiyalarından fərqli olaraq yeni mütərəqqi sənəd insan hüquqlarını və azadlıqlarını təmin edirdi. Əvvəlki konstitusiyalar seri dövlətin konstitusiyalarına uyğunlaşdırıldığı halda Azərbaycan dövləti özünün bu konstitusiyasını qəbul etməklə özünün deməli dövlət atributlarını tam şəkildə təsbit etdi və burada dövlət quruluşunun əsasları müəyyənləşdirildi, hakimiyyət bölgüsü müəyyənləşdirildi və bütün dövlətin idarə edilməsi üçün lazım olan bütün hüquqi baza yaradılıb. Yeni konstitusiya 5 bölmə, 12 fəsil, 158 maddədən təşkil olundu. Şəxsiyyətin toxunulmazlığı, insan həyatı, humanizm konstitusiyanın başlıca mahiyyətini təşkil edir. Dövlətimiz inkişaf etdikcə isə qanunlarda dəyişiklik zərurəti yaranırdı. Azərbaycanda iqtisadi, ictimai və siyasi quruluşun inkişafı ilə əlaqədar 3 dəfə bu konstitusiyada dəyişikliklər olundu. İlk dəfə 2002-ci il avqustun 24-də, daha sonra 2009-cu il martın 18-də və sonuncu dəfə 2016-cı il sentyabrın 26-sında Azərbaycan konstitusiyasına əlavə və dəyişikliklər edildi. Və Azərbaycan prezidenti Heydər Əliyevin 1996-cı il 1 noyabr tarixli sərəncamı ilə 12 noyabr hər il Azərbaycanda konstitusiya günü kimi qeyd olunur. Konstitusiyanın 29 maddəsinə edilən 41 əlavə və dəyişiklik müxtəlif sahələri əhatə etməklə yeni dövrün tələblərinə uyğunlaşdırılıb. 25 il əvvəl qəbul edilən hüquqi sənəd müstəqil Azərbaycanın ilk, ümumilikdə isə ölkəmizin tarixində 4-cü konstitusiyadır. Bu dəyişikliklər dövlətimizin sosial-iqtisadi bazasının daha da güclənməsinə, vətəndaşların hüquq və azadlıqlarına daha etibarlı təminat verilməsinə yönəlib. Asiman Aslanova, Fəzail Kamalov, Gönçəgül Kamalqızı, Telesəhər.